Verilişin sponsoru SAB Halallıqla xidmətinizdə. Salam, hər vaxtınız xeyir olsun. Əziz və hörmətli Aynel televiziyasında bizi izləyənlər və təbii ki, şənbə günü saat 11:00-ı göstərdi. Demək o deməkdir ki, Yaradan Production-ın təqdimatında bir gün proqramı mənimlə bərabər və təbii ki, mənim iki gözəl, iki xanım sənətkarım bizim qonağımız olacaq. Onlar isə Azərbaycanda çox sevilən Azərbaycan Respublikasının əməkdar artistləri Mətanət xanım İskəndərli və Almaz xanım Ələsgərova. Və bu iki xanım bugün mənimlə bərabər çox gözəl həm söhbət olacaqlar və inanıram ki, bu proqramda Mətanət xanım və eyni zamanda Almaz xanım özlərinin həm gözəl nəğmələrini sizlər üçün ərmağan edəcəklər və eyni zamanda səmimi olaraq, gözəl səmimi bir söhbət gedəcək. Çünki nə Almaz Ələsgərova, nə də Mətanət xanım İskəndərli onlardan deyil. Yəni, yox, başqa bir şey anlamayın. Yəni, deyəndə, yəni, o deməkdir ki, çox da sənətə və eyni zamanda musiqiyə, yəni, dırnaq arası baxan müğənnilərdən deyirlər. Çünki onlar öz peşəsinin sahibi, onlar öz peşəsini sevən insanlardır. İndi isə mən Almaz xanımı birazdan qarşılayacağım və biz bugün Mətanət xanımın evində qonaq olacaq. Çünki Mətanət xanım bugün bizi çay süfrəsində qonaq edeyim. Getdik. Bax, elə qalarsız Padiyezdə. Xeyirdir belə gelişirsən sən, Padiyezdə. Salam, Milik. Əleyküm, salam. Elə bir atamın evinə dəyilirim. Mən qarşılayam. Necəsiz, necəsiz? Allah, bu qız nə qədər şirindir ki, bir əldə. Ay, can, ay, can. Serxan, bura sənə evindir, yoxsa? Yox, anamın evidir. Anam dedim ya. Qonağımız gəlir, qonağımız gəlir. Qonağımız gəlir. Ooo, Ətişqə. Gəlin. Can. Hoş gəlmişsən. Sağ ol, bu güllər sənin içindir. Oy, çox sağ ol. Necə də naziksən. Hoş gəlmişsən, nə var, nə yapacaqmış? Sən canım. Çox mübarəkdir evin. Ev 40-ıldır. Ev 40-ıldır. Birinci dəfə. Ev 40-ıldır. Gedib qəbirə girməliyik. Bilmirəm. Qəbiri qazıb girməliyik. İşlədə. Çəkirsiniz. Çəkmirə. Veriliş başlayıb ki, çəksin. Yox, yox. Qəbirdən danışırıq. Diri-diri girməlidir. Yaşamalıdır. Ha, da yaşamalıdır da, təbii ki. Bazın gəlmədi. Peki, zəng eləyək, görək, haradır. Bir dənə su verin də mənə. Prosta su. Nə yemirsən? Qədə, nə yemirsən? Allah ki, sən gələndə dil yemişəm, dil, arvat dil. Doğrudur. Butterbrot yedim də. Bir bax, xaş. Xaş da var da, bir qadın. Xaşı yemədi. Yox, xaşı dünən pişirmişəm, svejadır. Bugün yeməmsən xaş? Yox, bugün da hara yiyeyim, sərmisaq ilə dayanmaq. Dünən yemişəm. Gedirik burdan xaş yeməyəm. Yox, anam da başqa. Başqa yerəm. Çay içirsən su. Su, su, çöplüyü vodu. Mağını gətirin, aşağıdan üçün gedir, hə, ondan sonra başlayarım. Bir davı eləmişim şamınla. Şeydir, deyinəm xaş. Yolu getirin də. Sən bunun xaşını yiyəsən.
Gideyim canım. Sen bana taşını yersen. Gideyim. Özüm Azerbaycan'da yoktu. Buradaki evi var idi ya. Yok, ben yemeği özüm pişiririm evde. Yok ev, buradaki ne çekliş abi, çekliş yok tane. Aygıt çekiyor Aygıt sen. Ne kimse ki? Çeksinler de. Neyden sonra? Sevgiliden nasıl önce? Aygıt. Yalan değil sen de. Hara çekirler. Allah. Çekmeleri. Verişi başlamış ama ben dolamışsın siz. Allah. Başlamışsın ha? Allah bravo. Az yok. Hepinde de var. Ne olsun, bende de var. Sensin. Sendeki yoktu, danış ne kadar. Ne olsun? Az önce çekseydiler kırmızı ışık yanardı. Ay ha, şimdi. Abi bizim dostumuz ve düşmanımız değil. He. Bir gün bulut üreğinden geçerim.
Teşekkürler. Bravo. Bravo. Bir daha ben salamlayıram bizim tamaşaçılarımızı. İbumiyette ele bir daha aslı şileme istedim. Geldi kızdı oğlan. Oğlan. Oğlan geldi. Gede geldi. Ne termenin sözüm karıştı. İbumiyetle gördüm ki kere düşür. Biraz daha geç. Hop şıpılar, hop şıpılar, hop şıpılar. Ve imumiyetle heyvan sever insanlar. Buyurun eyleşin. Siz buyurun eyleşin. Ben biraz da ayak usta dayanmasam danışabilmirəm. İmumiyetle bütün canlıları Allah yaradır. Ve her bir canlının, Allah yaradan her bir canlını sevmek lazımdır. Təbii ki, bunun hamısı bizim show biznesə aidiyyət olmasa da, çünki biz show biznesdə hər bir canlını sevə bilmirik. Yəni, danışan canlını bir o qədər sevə bilmirik. O ki, qaldı danışmayan canlını sevmək. Sizə aid deyil. Yox, sizə aid olmasa da təbii ki, sizə aid deyil. Heç mənə də aid deyil. Amma bir şey var, onu çəkin, onu çəkin. Yiyərəm mən bu dəqiqə bunu. Mən yiyərəm bunu. Mən ümumiyyətlə, mənim də köpəyim var da, bilirsiniz. Aşkım adında. Ümumiyyətlə, heyvanı sevmək, heyvan sevgisi, çox tərbiyəsizcə bunu faqat çox tərbiyəsizdir. Yox, verişin adı bir gündür də. Yox, bir gün. Bu da deyir bir gün. Bir gün gələrs, keçərsən bizim küçəmizdə. Səni tutub yiyərəm. Öpərəm. Səni tutub öpərəm. Mən demək istəyirəm ki, bu mətanətin ən sevimli kuklasıdır. Bilirəm. Hiss olunur. Söhbət elədiniz deyəsən, hə? Bayaqda gördüm. Şirin-şirin söhbət elədiniz. Biraz dərdləşirlər, Mətənə xanım. Bir də qolu da əyni ve ona görə hiss elədik ki, ən sevdiyiniz kukuladır. Bunu da birinci dəfə evə alıb gətirib gələndə, atam keçə qalıb bizə qoymuşuq. Mən özüm bununla neçə də qorxmuşam bununla. Təsə-təsə alışa bilmirdi ona. Belə oturur demişə burada divanda. Atam durub yuxudan deyir ki, gecə bir qorxmuşam deyir. Elə bildim ki, kimsə oturub divanda. Mən özüm də başına gəlib bu. Ayılmışam gecə, bundan qorxmuşam. Elə bilmişam, evdə kimsə var. Yəni bu, belə... Sən deməli, onu bilirsən. Bu, bax, məndə bir... Bizdə evdə bir mişka var. Deməli, məndən də böyük. Deməli, belə, çox belə köktü də mişka. Sizdən böyük. Mişka. Onu biz yer tapmırıq qoymağa. Axır onu qoyduq mənim şvanyerimin üstünə. Bundan böyük nə budur? Deməli, gecənin yarısı yatmışam. Bizdə var. Bizdə də var o boyda. Gecənin yarısı yatmışam. Qurum bir dənə şey düşdü. Düz mənim üstümə. Yox. Sizin nə vəziyyətdə olduğunuzu mən yəni ağlıma gətirmək istəmirəm. Mən mişka görə ağzının dadını nətər bilib, hara düşür. Mişka bilir hara düşür. Düz mənim üstümə nətər durdumsa elə bil ki, hələ bildim zərzələdir. Ay Allah. Durmuşam, özüm özümə bismillah qoyuram başıma. Axır, sonra o qədər gülmüş idayım. Mən bayaqlar o heyvanlarla qaldım və bir daha çatdırmaq istəyirəm ki, tamaşaçılara nəzərinə, ümumiyyətlə, heyvana əgər insanda sevgi varsa, mən hər zaman demişəm, əgər bir insanda bir heyvan sevgisi varsa, evcil heyvanlara sevgi varsa, əgər o insan evində, Allahın bir dilsiz, ağızsız bir heyvanına çörək verirsə, ona sahib çıxırsa, deməli o insanla heç bir zaman digər bir insanlar pislik görə bilməzlər. Məndə iki idənə. Ola bilsin, kimsə unuya bilər ki, məsəl üçün, Almaz xanım, Mətənəm xanım, İsər xan mənə pislik elədi və yaxud ki, pislik eləyə bilər. Onu ürəyinizdən, qəlbinizdən çıxardın. Çünki heyvana sevgisi olan bir insanın insana olan sevgisi qədər yəni ola bilməz ki. Ona görə də heyvanlardan danışdıq. Oy, heyvanlardan danışdıq. Və ümumiyyətlə, heyvan çox gözəl bir şeydir. Nə deyə ilişdim qaldım mən bu heyvanda? Heyvan nə? Adı nədir? Qızın, gedənin adı nədir? Pamuk. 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 Ülkər qoy bu adı ona. Pamuk, yəni, hərdən mən ona deyirəm, piş-pişi deyirəm, amma ona pişin demə, o pamukdur, pamuk. Yəni, də qızıdır, Mətənəf xanımın. Yəni, yumuşaqdır deyərəcək. Tuncay xanı?
Axtınca indi bura gəlsə, o bilsə, bunu sənə bir toy tutar burada. Elə biz də onu istəyirdik. Mən elə bildim sözün düzü, mən elə bildim həyət evində olacağıq biz. Yəni, Kərim orada olacaq, Tuncay orada olacaq ki, biraz... Eybi yoxdur, bir gün, Allah qoysa bir gün. Hə. Allah qoysa onda gedib veriş eləyərik. Hə, inşallah. Olsun, niyə olmasın ki? Mən, Sərxan, mən sənə, necə deyim, təşəkkürümü bildirirəm. Almaz xanıma, sənə... Əvvəla bütün televiziya tamaşaçılarını mən salamlayıram. Hamınız xoş gəlmişsiniz mənim evimə. Çox sağ ol. Hörmətin üçün, mənə olan sevgin üçün. Çox sağ ol. Uğurlu olsun. Mənim evim xeyir gətirsin sən veriş var. Veriş də gözəl ad qoymuşsan bir gün. Bir çox gün. Gözəl. mən bir şey deyim. Ümumiyyətlə, həqiqətən... bu inançlar, zadlar var, yəni onlara bir qədər də inanan deyiləm. Bir səbirə inanıram, bir də insanların pozitiv olaraq, insanlar var, məcburən mən onları çəkmişəm, yəni məni məcbur ediblər ki, sən filan keçi çəkməlisən, ha çəkmişəm. Bilmirəm, ya o verilişə mən baxa bilməmişəm, ya o verilişini montaj edən zaman kompüter partlayıb, dağılıb, ya ümumiyyətlə televiziyada böyük bir problem əmələ gəlir. Yəni insanların, yəni sənət insanlarının pozitiv olan içərisində seçməyin özü də bir gözəl bir şeydir. Yəni təbii ki, bizə şərait yaradırlar, biz proqram, televiziya şərait yaradır ki, biz bilirsiniz, yəni burada qohumbazlıq yoxdur, burada dostbazlıq yoxdur, amma burada hardasa biraz dostluq var. Çünki mən məsəl üçün əgər gəlirəm Mətəni xanımın evinə qonaq, mən sevmədiyim insanın evinə necə qonaq gedə bilərəm? Sosial bir proqram olarsa, studiyada olan, pavilyonda olan bir proqram olarsa, yəni ora hər kəs gedə bilər. Mən amma mən qonaq gedəcəyim adamın evinə, yəni istədiyim insanın evinə qonaq gedə bilərəm. Sərxan məni verilişə dəvət eləyəndə, mən birinci sualım oldu ki, biz kim gilə gedirik? Dedim, Mətan gedirəm, ola bilməz. Dedim, gedirəm. Sizdə ümumiyyətlə, Mətan xanım, siz... Bir tərəfiniz Bakılıdır, yoxsa qarışıq, yəni, bilmək istəyirəm, hə? Dağlar, dağ qızıyım. Dağlar. Zeynəb xanımın yerlisi. Ha, bu da sənin evindir, yoxsa? Yox, anamın evidir. Siz çəkirsiniz. Verişi başlamışa, mənim dolamın tutsiz. Mənim içində bir his var ki, bunlar çəkirlər. Yox, hey qız. Yox, hey sən də. Bu bizim dostumuz, ey düşmanımızdır. Mətən axtarama gəl, sən axtarama belə gəl. Həydim. Bir axtarama belə gəl. Sən olursun. Sən gedirəm buradan. Niyə gedirsən? Qıraq bəkə keçək oraya, özünü süzürsünüz çay, yoxsa süzəcəklər çay? Elə onları göstəriş verimsiz, gizləniblər. Gizləniblər, hə. Köyünə. Bac, istəyirsən mən gəlim keçim, süzüm çay, burada qarşıya nə var ki? Mən, kameram bir, bura gəl görüm. Gəl görüm, çək məni buradan. Mən süzüm çayı. Köyünə, mən gözlədim deyə çay gətirmişsən. Mən gözlədim deyə. Ha, siz. Qulaq az, bəyəm çaydı, gəllər. Süz. Bu nə qəşəm? Mən ümumiyyətlə xoşlamıram da mətbəxə girmək, soyduzum. Məsəl üçün aparıcılar var da. Aparıcılar var. Mətbəx sənindir. Aparıcılar var da, məsəl üçün gəlirlər verilmiş şəkləndə, açırlar soyduzun içinə baxırlar belə. Amma mən açmaram axı. Məsəl üçün aparırlar, bu dolabın içinə baxırlar. Mən baxmaram axı. Mən baxmaram. Yəni ki, belə şey, bu nədir? Bura, bu, məsəl üçün, bura, bu boşqab, nə sevmiş boşqabdır? Aparıcılar var, məsələn, bir də görürsən, gedib, deyək ki, əli bir də görürsən, dəyidib. Əlindən çıxırılır. Yəni, belə bir şeylər olur. Bu çıxacaqdır da, yəni ki, çıxmalıdır. Bax, məsəl üçün, bax, bir də gözünüz əli, Mətan xanıma gələr, qadaq, qadaq, belə şey. Yəni, ola bilər. Almaz xanımın başına gələn qədaq, bala, bax, belə şey. Ümumiyyətlə, bax, ailə televiziyasında bizi izləyən bütün tamaşaçılar baxır, həmin baxanların hamısının xətası, balası, bax, belə heç nə demirəm. Bir də onu deyirəm, Sərxana baxanlar, baxanların gözləyən, həmin o gözlə baxanlar. Dəli olub bu. Ona görə evə qonaq çağırmızdan bilirəm, mən hara getdim qırıram, bax, bir də daha deyirəm, verilişimdə gözləyəm. Al da getirəm, sənəcə belə mahnı oxuyum. Vur dostum, tabağı tabağı, vur dostum, tabağı tabağı, kır dostum.
dostum. Hadi bir şey dur dostum. Yine sunduk ama. Yo bəsdir, bəsdir. Biri siz yani onu... Aa bir damcı buna bak, buna bak, buna bak. Bir imumiyyətlə dedim ki, bu axırıncı kimə niyə tutmuşdu? Ama sen böyle bana... Ne demiştin? Hadi ben yedirəm. Aa, yoksa korkuram. Ben gedirəm burada. Niye yedirsən? Ne şükür aldım incesini. Serkan benim evime bir yüze katı gelir. Sen de çöldü gelir de evde gelir. Böyle şey eriyeyim. Almaz'ın evinde. Almaz'ın evini ben ağzın üstüne çevirmişim. Geldi. Bir brigada götürdü oraya. Bir tane film çekti 2 gün. Dedi, 3 gün. 3 gün. Dedi sağ ol. Ben yerim öyleydim ki. Özde indi film çekilir bunların evinde. Evi koydu çıktı getti ama sonra. Ben de bir tane başa sallıyorum. Evi koydu çıktı getti. Bunları niye sındırdın? Bunları sındırdım ki bak size gelen xəta bəla göz efirden bakırlar çıksın getsin. Almaz xanıma gelen xəta bəla göz çıksın getsin. Cadu əməl var. Bunlar var. İndi de dadanıblar Dubai'ye deyirlər. Bilmiyorum. Bunların hamı Dubai'ye gedirlər. Kim gedir geçsin, hara gedirlər. Ha, mən bütün bunların hamısına inanmıram. Yani olabilsin var. Ama göz deyilən bir şey var. Bu göz var. Ha, bu da senin evindir, yoksa... Yok, anamın evidir. Siz çekirsin. Verişi başlamışsa ben dolanım tuz ki. Benim içimde bir his var ki bunlar çekirler. Yok, hayır. Hadi yok etsem de. Bu bizim dostumuz, düşmanımızdır. Mesela da karama gel. Allah Allah, bak bana. Bak bana. Sen ne olursun? Sen giydirem burada. Niye giydirsen? Özüm size. Çay getirin. Sen Allah yavaş yavaş gelin sonra sındırdığın boş kapı siz de birini çekerim ben. Geçin. Geçin. Konak görürüm seni. Evimize çay gelin. Ha çay gelin çay. Siz de bize gelende, bazı siz de bize gelende servizimin boş kapıları size kurbandı. Servizimin su nisası size kurbandı. Vurun kırın hamısını. Benim servizim yoktu, çehizim yoktu, bir şey yoktu. Neyime lazımdı. Kırın dağıdı. Ne kadar ürünümüz istiyorsa. Tek ömeyeyim seni. Oturun, oturun, oturun. Neyim elə döyünür, ey tapmadım. Qoxdun. Neş döyünür? Kələr neş sındırdı, xalq döyünün kələr. Azərbaycan şov biznesi sən nələr görmüşsən, qorxmamışsın? 3 dənə nimçanı sındırmaqdan qorxmuşsun. Yox, belə bir şey yox. Neçə gəlir ya mənim evimi nimçə sındırma. Əladır ki sən... Gəliblər, yox gəlib. Mən gəlib, mən gəlib. Sən artıq qonaq çağıranda sən gəlib nimçələrini gizlədir. Pamuk, can Pamuk gəl. Gəl görüm, gəl görüm, gəl Pamukum. Gel bak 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 Buna bak dişlemek istedim. Benim aşkım bilirsen senin neyini yer. Yerim, benim aşkım seni yer. Yerim, yer. Ay Allah, yerim. Ben de seni yerim. Ben de seni yerim. Yerim. Ben ürün bir de heyvanla danışmak için. Siz oturun çay için. Ben buradan demeli bir şeyler gel, görüyorum. Gel, gel Fırat. Gel. Kırmayacağım. Melahat'ın canı kırmayacağım. Melahat'ın canı kırmayacağım. Ha, Melahat kimdi? Haradan filme geldi. Bir tane benim o vakti filmim var idi. Adam Ol filmi. Adam Ol 2'de. Oradaydı kimse konuşunun adıydı. Ona göre koy bakayım. Birinci öz imzam gözüme değir. Həmin imzam ki, bax ora yazdır, Nastayaşi Diplom, Kongres Azərbaycan Amiri, neyse, neyse, neyse. Burada mənim də qolum var, imzam var. Mətanət xanım o vaxt Moskvada göstərdiyi Azərbaycan mədəniyyətindəki xidmətlərə görəm. Ay, nə gözəl adı oxudum burada. Artıq neçə illərdir ki, Mətanət İskəndərli ifası ürəklərə yol tapıb. Ürəklərə yol tapmaq və... ürəkdə yer tutmaq, pərəstişkar qazanmaq və dinləyicilərin, tamaşaçıların sevimlisi olmaq hər müğənniyə nəsib olmur. Mətanət İskəndərli
öz səsi və nəfəsi ilə Azərbaycan musiqisini yeni səvqidə yaradıb. Yaşadan və öz auditoriyasında öz auditoriyası olan gənc müğənnimizdir. Gənc. Mən çox sevdim. Allah haqqı, həqiqətən indi də gəncsiz, söhbət ondan deyil. Hə, Azərbaycan torpağının belə istedadlı müğənnisi və musiqi sənətinin davamçısı var. Estafet bacarıqlı əllərdədir. Mətanət İskəndərlinin bu gecəsi ilk solo konserti və bu uğurları ilə təbrik edir. Ona yeni-yeni müvəffəqiyyətlər arzu edirəm. Bu təxminən 96-98-ci illərə təsadüf edir və təbii ki, hörmətlə SSR-nin xalq artisti, millət vəkili Zeynəb Xanlarova. Çox hörmət etdiyim, yəni ki, tək mənim deyil, ümumiyyətlə, mən bir gün Zeynəb xanım gildə qonaq idim. Xatırlayarsınız, mən telefon açdım sizə. Almaz xanım, bir gün Zeynəb xanım gildə qonaq idim. Özə Zeynəb xanım nəyə görə dedim, ha, ki siz dağlılar, yəni çayla, çayla Zeynəb xanımın o qədər gözəl qonaqpərvərliyi var. Zeynəb xanımın evində bir adam qonaq gedəndə dedim Zeynəb xanım, yəqin bir 20 nəfər başqa adam var da qonaq. Dedi, yox, heç, sən tək sənsən qonaq. Demək Zeynəb xanımın o belə qızılı rəngli bir masası var. Bu başından o başına barmağını desən gəl bu barmağı qoy bura. Bu başında özü oturur, ayaq tərəfində bu bir başında da Sərxan oturub ye, iç. Yəni o qədər nəyə gətirirəm? Söhbət getdi və biz Moskvadan yeni qayıtmışdıq o vaxtı Novruz bayramı ilə əlaqədar. Ya yadınızdadırsa mamanızı da, ananızı da o vaxt orada tanıdım. Tamaşaçı olaraq ismində. Dedi, yığ o qızla danışmaq istəyirəm mən. Mən telefon açdım, götürdüm, zəng elədim. Mətanət xanım inanmadı, gəl yenə. Mən özü fonçik deyirdi həmişə. Hə. Mən dedim Mətanət xanım. Dedim Mətanət xanım, Almaz xanım, Almaz xanım deyirəm. Zeynəb xanım sizinlə danışmaq istəyir telefonda. Dedi yaxşı da Sərxan xanım az zarafat et. Çünki gedəndə bir yerdə olmuşuq yeyib içməyimiz falan. Əlbəttə düşdün sən. Yox, mən oturmaqdan narazıyam. Mən ayaq üstü yox, başda. Yox, başda ev yeyəsi. Onu yadımda saxlayın. Heç vaxtı baxın. Sən qonaqsan. Heç vaxt nə yeri bizi kimsəyə verir, nə qisməti bizi. Ay bu gözəldir, ay qonaqdır, ay başımın tacıdır, qabağımda olan qisməti atama da vermərəm. Bir də heç vaxt evin başındakı stolu, stul, yeri bizi heç vaxt kimsəyə verməyin. Yadınıza saxlayın. Bir də toy eləyənlər, mən deyirəm hər zaman deyirəm, istədiyim toylarda aparıcı olanda mən bütün bunları deyirəm. Bir də bəy gəlin qalxın oynamağa. Və yaxud da ki, bəy durur, gedir, tez-tez durur axı, bəy dinçlik tapa bilmir axı öz yerində. Ayağa qalxan kimi gəlirlər, xalalar oturur, gəldi yəndə şəkil çəkdirir. Bəylə gələnin olan masası, o kreslosu həmin gün parkdır. Onların yerində oturmaq çox yanlış bir fikirdir. Təbii ki, bütün bunlar. Hə, oxudur. İndi bütün söhbətlər olacaq, amma istəyirəm hal-hazırda Almaz xanım gözəl bir ifa eləsin, elə Zeynəb xanımın təbrik nə idi Zeynəb xanım təbrik nə? Hələ təbrik məktubunu oxuduq. Zeynəb xanımdan söz düşmüşkən yəni. Onun repertuarından. Mənimki hansıydı? Mən onu dedim. Mənimki hansıydı? Mən Zeynəb xanımın artıq ikinci mahnısındır ki oxuyuram. Bir mahnı. Xəbəri var özünün. Qara gözlüm mahnısını oxumuşdum. Çox bəyənmişdim. Onda xəbər var ki, bəyənib də. Xəbər olmasa bəyənməz ki. O xoşuna gəlməyini mənə xəbər vermişdilər ki, Zeynəb xanım demişdi ki, Almaz bu mahnını çox... İndi baxın, sizə bir şey söyləyim. Zeynəb xanımın ən çox sevdiyiniz repertuarında, yəni o illərdə. Çünki bizim, Zeynəb xanım heç vaxt nə yaşı ilə qorxub, yəni kompleksə girib. Nə, bilməm, yəni ki, var indi, heç vaxtı titula da ehtiyacı olmuyub ki mən, amma bir dəfə, deməli, Moskvada mən təqdim elədim, Azərbaycan günləri keçirilirdi, Bayşoy teatrda Zeynəb xanım bircə dəfə mənə deyib titulundan bağlı. Ondan qabaqki konsertdə mən demişdim, indi isə səhnəyə, SSR-nin xalq artisti, SSR dövlət mükafatı lauriyatı. Zeynəb xanım Xanlarova gəlir. İkinci dəfə bir dənə mənə zamişəniyyət tutdu, yəni ki, dedi ki, SSR-i dövlət mükafatları, yəni mənim mükafatım tək deyil, bir dəfə
Bitti. Ondan başka da yani ki mən Zeynep hanımdan özümə qarşı yani ama o tertibi tutmuyor. Serhan mənim yadımdadır doğrudan da Ruslar demiş ki grandiozlu konsert elədin sən Moskva şəhərində. Ha Zeynep'le birinci konsert olan. Onu herkes onu bacarıp öyle konserti verebilir. Senin verdiğin Moskva'da konsertler hemşe mühteşem olur. Maşallah sizdeki orada olmuşuz da bilirsiniz. Ben hiç vakit itiren değilim eli şeyleri. Biz metanet de ben de hemşe oturup söhbet eliyende. Bunun yerini ben sana halvetçe diyemem. Oturup hemşe söhbet eliyende diyelim ki Serhan yegane bir insan olup ki bizi Moskva təşkil orada bizi təmsil edir. İlk dəfə mənim yəni bunu deyim. İlk dəfə mənim Moskvaya. Bax bunu mikrofonla de bacımsan. Adam gərək o Şabir Novruzun gözəl bir sözü var idi. Sağlığında qiymət verir insanlara. İnsanın zəhmətini qiymətləndirəndə insan daha da həvəslənir. Əlbəttə. Daha da istəyirsən, daha da gözəl işlər görəsən, həvəslənirsən. Amma bir də var əziyyət çəkirsən. Onu nə bir, heç kəs demir, heç kim onu bir yada salmır. Amma mən, biz nə vaxt bir-birinə qiymət verəcəyik? Mən heç bir zaman unutmaram, bax, Sərxan Kərəmoğlunun, yəni, müğənniləri elədiyi, yaxşılıqları, o diqqəti, o hörməti, heç bir çok zaman unutmaram. Çox sağ olun, çox tərif deyilmək, sonra deyərlər ki, yox, bu tərif deyil, yox, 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 deyil ki, sən bizi... Sərxan, mən bunu həmişə sənə deyirəm də, həmişə yadındadır. Bax, ilk dəfə mənim Moskvaya getməyim, konsert verməyim, o möhtəşəm konsert. O da, yəni, başqa sənətçilər də var idi. Yəni, tanınmışsa, Aygün xanım var idi, Mələk xanım. Siz olanda, hə, Mələk xanım idi, Aygün Kazımova idi, İlhamə xanım idi. İlhamə xanım idi. Biri var isə, adını çəkmək, o adı rədd olsun, gədənin adını. Hə, sonra biri kim var idi? Nəysə, ilk dəfə mənim bax, müstəşəm konsert. Rusiyada, konserin zal Rusiyada. Moskvada. O konsert, hiç bak o konsert. Bizim bak ben başka bir yerde o konserde Moskvada. İlk dəfə Moskvada mənim konsertdə. İndi isə bağlanaq Moskvanın konserini zal oradan canlı Almaz xanım ifasını gözəl günlərdə gəlsin. Sevgilim mən sənə canan deməyim, bəslə deyim, nə deyim, nə deyim, bəslə deyim, nə deyim, nə deyim. Güslünü dərdimə, dərman deməyim, bəslə deyim, nə deyim, nə deyim, bəslə deyim, nə deyim, nə deyim. Bircə sözlə canıma can dedim, gündə min yol sənədən can deməyim.
mahrum etəcəyin özünü tutarmırdı. Aslında kudur. Bunun adı nədir? Mən qorxdum orada gələndən. Onun adı? Özünü yaxşı parla. Qoymamışım. Atamın əmsi oğlunun adını verərəm buna. Bir ad qoyaq da olmaz. Qara şişmiş. Ha, kamera biri məni göstərsin. Deməli, burada... Gəlin ora. Burada... Gülən, ha, desin ora. Yaxşıdır. Hə, yaxşı. Orada batırsan da. Bu tundray burada neçə aylıqdır? Orada. Mikrofonu da mıyım? Burada Tuncay deyil. Orada Tuncaydı, hə. Hı, neçə aylıqdır burada? Burada 6 aylıq. 6 aylıq. Sıfır parıldamır şişəsi. Sifətim çox parıldamır. Yox, mən bunu sifətim yaxşıdır. Çox güzəldir. Burada 6 aylıqdır Tuncay. Şirindir Tuncay. Gün o gün olsun, Allah Teala sizə onun gözəl günlərini, xeyir işini qismət eləsin. Amin. Bilirsən, bu, yəni, bura yığdığım bu şeylər hamısının. Pərvizindir bu. Hə, hərəsində bir xatirəsi var, bax bunu... Pərviz Abdullayev. Bunu mənə çempionumuz verib, Pərviz Abdullayev. Onun simasında bütün idmançılarımızı buradan salamlayıram. Allah onlara kömək olsun. Bax, bunu mən ümumiyyətlə Azərbaycan idmanına, Azərbaycan üçrəngli bayrağını, yox ki, həqiqətən, yəni hamı sevir deyə biz də sevirik. Xeyr, bizim dövlətimiz, bizim dövlət başçımız idmana çox dəyər verir, televiziyamız idmana çox dəyər verir və idmançılarımız da layiqincə bu adı doğruldurlar, bu istəyi, bu sevgini doğrulurlar. Allah hamısına can sərbəsin. Pərviz Abdullayevdəki təşəkkür. O deyir ki, bu nə qədər təsəvvür edir bu əlcəklərlə? Döyüşdə olan əlcəkdir də bu. Neçə dəfə çempion deyir, olmuşam mən bundan bu əlcəkdir. Gör, bununla neçə sifət dağılıb. Ana, bununla gör, kimlərin sifəti Tuncay dağılıb. Tuncay hərdən gəlir, başlayır bunlarla belə, başlayır oynamağa nə qədər. Mən bir şey demək istəyirəm, təbii ki, ola bilsin... Bax, sonra bunu niyə, bax, bunu niyə saxlamışam, bax, bunu soruşa bilərsən ki... Nə daxılıb? Bu nədir? Bax, bu nədir? Bu mənə, Tuncayın ilk mənə hədiyyəsidir, ona görə bunu mən... İndi Tuncayın 5 yaşı var da. Demişəm ki, Allah ömür versin, ömrümün sonuna saxlayacağam. İnşallah. Tuncayın, i̇nşallah. Allah i̇nşallah. Gün o gün olsun ki, Tuncay gəlin yetirsin. Elə Tuncayın özünün evladı olsun, ona da sən aparasın i̇nşallah, bu hədiyyəni. İnşallah. Mətanət xanıma özlərə təşəkkürümü bildirirəm. Bir günümüz, bax belə gözəl, həqiqətən çox pozitivsiz. Gözəl istirahat günü, saat 11-dən 12-ə olan bir vaxtda etirə. Bax, belə gözəl pozitiv insanlar biz dəvət etməliyik və pozitiv enerji sizlərə götürməliyik ekran vasitəsilə ki, sizin də bu gözəl, bu gün və sabah o istirahat gününü daha da pozitiv olsun, daha da ondan səmərəli istifadə edə bilərsiniz. Görüşmək ümidilə və gözəl nəmə gözəl hanım xanımın gəlsin. Olsam, olsam baş tacın mən olaram, pərvaz etsəm qanadın mən olaram. Olsam, olsam baş tacın mən olaram, pərvaz etsəm qanadın mən olaram. İşqlə vuram ürəyim, çiçəyim, ömrünə bəzəyim, mən olaram, mən olaram.
Dolaram nefesine.